Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzində, sakit bir məhəllədə, gözəl bir yerdə, demək 1.6 sotun içində, daha 1.7 sotun içində, belə deyək, tam paketli, kupçalı bir həyət evi satışa çıxıb, ipotekada tam yararlıdır. Torpağın da, evində kupçası var. Gördüyünüz kimi bu evin xarici görünüşüdür, 3 otaqlıdır, tam təmiridir. Bura giriş darvazasıdır, hardasa təxmini 60 kvadrat həyətidir. Kombi sistemləri zaten hamısı qurlaşdırılıb, kondisioneri var, yəni üstündə qalır, bunu nəzərdə çatdırım. Hörmətli izləyicilər, yəni bu ev şəxsi inşa olunmuş bir ev olub, təzədən təmir olunub, satışa çıxarılıb. Yəni köhnə bir evdir, oturmuş evdir, çatı zadı heç nəyə yoxdur. Gördüyünüz kimi də bura həyətyanı sahəsidir. İndi ətraflı çəkişdə sizə içi ilə də tanış eləyəcəm. Daxil oluruq buradan evin içinə. Gördüyünüz kimi bu evin dəhliz hissəsidir. Dəhlizə hardasa 1.20 zad olar, təxmini ölçü deyirəm, hörmətli izləyicilər. Gördüyünüz kimi ev tam təmiri, açıq aboylardan istifadə edilib, ağ qapılardan istifadə olunub. Girən kimi burada sol tərəfdə uşaq otağıdır. Kombi sistemlər zaten hamısı qoyulub. Yenə qeyd edirəm, ipoteka yararlı, kupçalı bir evdir. Bax, buradan da giririk, burada zalıdır. Zalı hardasa 3.30-un 7 metrəyə olar, bəlkə 8 metrdir. 3.50-nin, üzr istəyirəm, 3.50-nin 8 metrəyə də olar. Zalı geniş, ürəyasandır. Bax, burada belə çəkim bilə də belə, gördüyünüz kimi də, yəni zalı da genişdir. Kondisioner də qalır evin içində, bunu da nəzərdə çatdırım. Demək, buradan keçirik. Burada bir geniş bir yenə yataq otağıdır. Yataq otağı hardasa 3.50-nin 6 metrəyə olar. Geniş yataq otağıdır, gördüyünüz kimi, hörmətli izləyicilər, qapılar da ürəyasandır. Buradan daxil oluruq, demək, mətbəx hissəsinə. Mətbəx hissəsi də istipoldur, gördüyünüz kimi. Burada bir sanuzel hissəsi. Sanuzel hissəsi də gördüyünüz kimi, hörmətli izləyicilər, tam təmiri hazır vəziyyətdədir. Yeri, yəni istipoldur. Gördüyünüz kimi, ayaqaltı, yəni döşəməsi istipoldur. Hörmətli izləyicilər, bütün nə varsa ev haqqında sizə məlumatları dedim, çatdırdım. Ev haqqında bütün məlumatları dedim. Kombi sistemləri zaten hamısı qurlaşdırılmış bir evdir. Bir dənə mətbəx mebeli yığılacaq evin içinə. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmanı köməklik göstərə bilərik. Demək, Sesal Əmlak adı ilə YouTube'da, Instagram'da, TikTok'da bizim evlərimizi abunə olun. Hər ev satışa çıxan evlərdən xəbərdar olasınız. Bunu da nəzərdə çatdırım. Evlər hamısı kodlaşdırıb, kodları götürməyə yaddan çıxmasın zəng vuran zaman. Bunlara hörmətli izləyicilər, deyirəm ki, yəni biz elə evlər var ki, satılır, bizi kodlaşdırılır ki, yəni dəqiq bilək. Bu evin qiyməti də yenə qeyd edirəm. Ev mərkəzdə, Biləcərdə mərkəzdə, sakit bir məhəllədə, tam paketli, kupçalı, ipoteka yararlı, qiyməti 110 min start qiymətdir. Real alıcı olsa, endirimi birbaşa ev sahibi ilə danışacaqsınız, son sözü də ev sahibi deyəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirəm.